Ən yaxşı mütəxəssislər işinin peşəkarları yaşamaq gözəldir də. Müvəqqəti əmək qabiliyyətinin itirilməsi, əlilliyə gətirib çıxaran səbəblərdən olan dayaq hərəkət sistemi xəstəlikləri. Bu problemlərin cərrahiyyəsiz, müasir müalicə üsullarından peşəkar mütəxəssis, həkim-terapevt, revmatoloq Əli Əlizadə danışacaq. Bu dəfəki proqramımızda oynaq dayaq sistemi xəstəliklərindən, onların profilaktikasından, əmələ gəlmə səbəblərindən, simptomlarından, sonrakı ağırlaşmalarından, gələcəkdə baş verə biləcək əlillik dərəcələrindən söhbət açacağıq. Sağlamlıq düzgün seçimdən başlayır. Odur ki, bizi izləyin.